Her birimizi salamlayın bir torbada. Bugün Almanya'nın Münster şehrinde Müsavat AKM'nin təşkilatçılığıyla siyasi məhbuslara azadlıq şuarı altında mitingimizi açıq elan edirəm. İlk növbədə qətnaməmizi Əli bəy oxusun və sonra şuarlarımızı səsləndirək, çatdırılası hakimiyyətə sözlərimizi deyək. Bütün haqsızlıqlara bu gün burada son qoyulmasını tələb edək. Hörmətli qardaşlar və bacılar, bildiyimiz kimi bizim bura yığışmağımıza səbəb Azərbaycan hakimiyyətidir. Yəni bizlər Azərbaycan hakimiyyətindən tək narazılığa görə yox. Azərbaycanda bu qadmisanir hakimiyyətin insanlara qarşı olan haqsızlıqlarıdır. Bizim Azərbaycanda təsəvvür edin ki 160-dan yuxarı siyasi məhbuslarımız var. Bizim birbaşa bura yığışmamıza səbəb bu məhbuslara azadlıq istəməyimizdir. Və icazənizlə tədbirin açılışını qətnaməmizlə davam edək. Azərbaycanda hakimiyyətin nəzarətində olan məhkəmə orqanları Nida Vətəndaş Hərəkətinin üzvləri Qiyas İbrahimov və Bayram Məmmədovun 10 il müddətinə azadlıqdan məhrum edilməsi barədə qərar çıxarıb. Nidacı gənclər qanunsuz olaraq narkotik vasitələri saxlama ittihamı ilə məhkum edilsələr də bu ittihamın uydurma olduğu, onların Heydər Əliyevin Bakıdakı abidəsinin postamentində yazılan şüarlara görə həbs edildikləri hər kəsə məlumdur. Bildiyimiz kimi Heydər Əliyev 1993-2003-cü illərdə Azərbaycan Respublikasının prezidenti olmuş və hakimiyyəti xalqın seçimi ilə deyib öz qurması ilə oğlu İlham Əliyevə hədiyyə etmişdir. Bundan başqa, bu günə kimi Azərbaycanda 100-dən çox siyasi partiya üzvləri, jurnalistlər və bloggerlər, fəal gənclər qanunsuz olaraq absurd ittihamlarla həbs ediliblər. Real hərəkatının rəhbəri İlqar Məmmədov, jurnalist Seymur Həzi, gənc fəallar Bayram Məmmədov, Qiyas İbrahimov, Bayram İlkin Rüstəmzadə, Elvin Abdullayev, Elgiz Qəhrəmanov, Əbdül Əbulov və digərləri diktatura rejiminin repressiyalarının qurbanlarıdır. Azərbaycan hakimiyyəti isə qisas almaq, fəal gəncləri və bütövlükdə cəmiyyəti qorxu altında saxlamaq məqsədi ilə bu sifarişli hökmlərin çıxarılmasına rəvac verib. Avropa Məhkəməsinin çıxardığı qərarlara və bir çox yerli və beynəlxalq təşkilatların tərəflərinə məhəl qoymayan Azərbaycan hakimiyyəti İlqar Məmmədovu hələ də həbsdə saxlayır. Biz aksiyanın iştirakçıları bu hökmləri antidemokratik Əliyev rejiminin gənc fəallara və ictimai siyasi təşkilatlara və onların üzvlərinə qarşı repressiyaların davamı kimi dəyərləndiririk. Biz Qiyas İbrahimovun, Bayram Məmmədovun və digər siyasi və vicdan məhbuslarının qeyd-şərtsiz azad olunmasını, həmçinin demokratik institutlara qarşı aparılan repressiya vasitələrinə son qoyulmasını, repressiya siyasətinə son qoyulmasını Azərbaycan hakimiyyətindən tələb edirik. Ölkə vətəndaşlarının konstitusiyasal qanunlarda, eyni zamanda beynəlxalq konvensiya və müqavilələrdə əksini tapan hüquqlarının təmin edilməsi və Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda bütün yerli və beynəlxalq təşkilatların ictimaiyyəti daha fəal mübarizə aparmağa, diktatura rejiminə və korrupsiyoner məmurlara daha sərt reaksiya verməyə, gərəksiz siyasi əlaqələrə son verilməsinə və sanksiyalar tətbiq olunmasına çağırır. Əliyevlər rejiminin altında böyük əziyyətlər çəkir. Necə ki, Stalinin vaxtında 37-ci ildə Stalin 11 milyon əhalinin güllələnməsinə əmr verdiyi kimi, hətta içində 12 yaşında uşaqlar da var idi. O neçə milyonlarla insanlar evsiz, eşiksiz qalmışdı. Həmin devri İlham Əliyev, Heydər Əliyev rejimi Azərbaycan xalqına yaşatdırır. Biz buna imkan verməməliyik ki, belə diktator böyüsün. Diktator nə demək?
deməkdir. Diktator o deməkdir ki, cib uğursun, xalq uğursun, vətən uğursun. Hamısı İlham Əliyevin rejiminə yaraşandır. Hamısı onlar uğrudur. Vətəni, xalqı, dağdan çöllərə. Biz deyəndə deyirik 10 milyon əhalimiz var. Ancaq 10 milyon əhalinin 3 milyonu sənəsiz Rasiyan çöllərində başsız qalıbdır. 3 milyonu xarici ölkələrə qalıbdır. Yarısı polislər Heydər Əliyevin rejiminə işləyir. Kölə xalqlar, aşağı səviyyədə xalqlar 2 milyon qalıb. Onu İlham Əliyev saxlamır, onu çöllərə salır. Gənclərimizi şərliyir. Cavan-cavan körpə uşaqlarımıza 20 yaşında 10 il işsiz cəzası verilir. Bu heç bir ölkədə olmayan işdir. Yəni dünya xalqı bizim səsimizə dünya səs verməlidir ki, İlham Əliyevin hakimiyyəti, Heydər qoyduğu hakimiyyətə biz güc gələk, öz ölkəmizə qayıdaq, azad yaşayaq, demokratiyamız olsun. Biz buna imkan verməməliyik. Biz analar səs verməliyik, ayağa qalmalıyıq. Dünyanın hansı yeri olur olsun, demokratiyanı biz tələb eləməliyik. İlham Əliyev özü eşitməlidir ki, 25 il bundan öncə Azərbaycandan oğurladığı pulları 100 milyonlara çatdırıb, onu xalqın qarşısında oğulamamalıdır. Bu özü gəlir Evropada, deyir ki, mənim ölkəm azaddır, biz o azad xalq deyilik. Biz Suriyadan da dala qalmışıq, Afrikadan da dala qalmış bir millət olmuşuq. İlham Əliyev bunu eşitməlidir ki, biz axırıncı qanımıza kimi, axırıncı gücümüzə kimi biz buna mübarizə aparmalıyıq. Hörmətlər həm vətənlər, Zərifə xanım dedi, mən əlavələr də etmək istəyirəm. Yəni bizim hakimiyyət, Azərbaycan hakimiyyəti bütün dünyaya səs salır ki, mən demokratik bir ölkə yaratmışam. Baxın, görün, budur mu demokratiya? Yəni bizlərin sayları ilə baxanda hansı demokratiyadan danışırlar, hansı azadlıqdan danışırlar? Bizim insanlarımız bu tək Avropada olan bizim saylarımız qədər deyil, bundan da artıqdır. Yəni biz insanlar bu hakimiyyətə dur deməyin vaxtı çatıb deməliyik. Biz Avropada yaşayan müsavatçılar, necə ki 18-ci ildə, necə ki 92-ci ildə qurduğumuzu hakimiyyəti yenidən qurmalıyıq. Və əlavə bir söz də demək istəyirəm. Bu insanlar buradan fəaliyyət göstərir. Bu insanlar Azərbaycan hakimiyyətinə dur deməyi bacarır. Amma sadəcə olaraq Azərbaycanda bu mümkün deyil. Ona görə də biz burada İlham Əliyev hakimiyyətinə artıq dur deyirik. İlham Əliyev hakimiyyətinə artıq bəsdir. Azərbaycanı az tala, Azərbaycanı bugünə salan hakimiyyətin, siz təsəvvür edin, bu 23 il dövründə Azərbaycanda nə qədər bizim insanlarımız Avropaya axışıb, nə qədər söz deyə bilən insanlar Azərbaycandan çıxıb. Yəni siz heç utanırsınızmı, siz heç çəkinirsinizmi? Bir gün olacaq, vallahi olacaq, bu hakimiyyəti, bu xalq, bu millət, bura yığışan insanlar süpürəcək yerindən. O gün uzaqda deyil, yaxındadır. İnşallah Azərbaycanda görüşənə qədər. Bugün bizim toplantımızda Real Hərəkatının bir nümayəndəsi Amil Bayramlı təşrif buyurub. O nidakı gənclərə dəstək olmaq üçün sözlərini demək istəyir. 2013-cü ildən bəri sədrimiz İlqar Məmmədov həbsdədir. İlham Əliyev məhz onu özünə alternativ rəqib bildiyindən Avropa Məhkəməsinin qərarlarına etiraz olaraq onu buraxmır. Yəni bu hamımıza məlumdur. Öncə tədbir təşkilatçılarına öz minnətdarlığımızı bildiririk və sizin diqqətinizi çox, yəni daha doğrusu vaxtınızı çox almayacağım, diqqətinizi qısa bir məqama yönləndirmək istəyirəm. Mən hal-hazırda Avropada bir azad jurnalist kimi belə deyək, fəaliyyət göstərmək niyyətindəyəm, amma daha doğrusu bizdə Azərbaycanda söz azadlığı deyiləndə ən çox yada media azadlığı düşməlidir. Media azadlığı isə bugün Azərbaycanda demək olar ki, sıfır həddindədir. Çünki demək olar ki, Azərbaycanda tək tük bir-iki media orqanları çıxmaq şərti ilə demək olar ki, bütün həm mətbuat, həm televiziya, həm radio, həm də digər mətbu orqanların hər biri hakimiyyət tərəfindən zəbt olunub. Və gəlin çalışaq ki, biz yaltaq, iki yüzlü
hakimiyet medyasına karşı birleşey ve biz bunu hele ki sosyal şebekelerde, Facebook'ta ve diğer sosyal şebekelerde hayata geçirebiliriz ve inanıyorum ki Azerbaycan gençliği məhz elə Avropadan bir daha Azerbaycan'ın yüzüne güləcək. Teşekkür ederim. İzninizle Ferda Hanım'a söz verək. Hanım, öz hak sesini burada duyursun. Bu Azad Tribuna'da, burada cərgiyle, sırayla, yazıyla. Azad Tribuna'da bu. Burada da olan insanlar muhacir. İlham Əliyev rejimi tarafından, İlham Əliyev rejiminin yaratma siyaseti tarafından kasan canlarını kurtaran insanlardır. Buyur. Bugün buraya yığılan Azerbaycanlılar hamısı Heydər Əliyev, İlham Əliyev siyasetinin qurbanlarıdır. Bugün İlham Əliyev Qiyas İbrahim'in ne bileyim başka yüzlerle siyasi məhbusların sesini boğub ona 10 il, 20 il istediği kadar həbs cəzası verib həbsxanalara sala bilər. Amma bu kadar insanın ağzını ürəyini bağlaya bilməz. Bugün biz Qiyasın bayramın azadlığını istəyirik. Onun kimi yüzlerle siyasi məhbuslara azadlıq istəyirik. Çünkü onlar bizim her birimizin etmek istediğini etti. Bizim bazılarımızda cesaret olmasa da onları görende onların siyasetinden korksak da Qiyas ve bayram bir heykele bir daşa kul bayramımız mübareş yazarak öz etirazını bildirdi. Biz de onları her zaman destekleyeceğiz. İlham Əliyev, sen bayramın Qiyasın sesini kesebilirsen, ama bu kadar gəncliyin sesini kesebilirsen, bu kadar uşağların, az yaşlıların sesini boğa bilmersen, bu kadar insan Almanya'da yüzden çok insan buraya toplaşıb, ama minlerle, milyonlarla insan Avropalara, harici ölkələrə mühacirət edir. Biz sizden korkmuruq. Heç zamanda korkmayacak. İstediğinizi ardınıza koymayın. Mənim deməli əsas müraciətim bu YAP hakimiyyətinədir. YAP hakimiyyəti unutmasın ki biz Hüseyin Cavid, Mikail Müşfiq, Əhməd Cavad nəvələriyik. Yəni onları o boyda Şura hökumətinə qarşı onlar mübarizə apardılar ölüm təhlükəsi qarşısında. Onlar bilirdilər ki onları tutub gülləyəcəklər amma onlar gene öz mübarizələrini aparırdılar. 10 il, 15 il bu şeyler bizi qorxutmayacaq. Bizim onlardan da güclü, o nesilden davamçıları Qiyas kimi, bayram kimi, yani yüzlerle, minlerle elə gəncliyimiz yetişir. Çok kısa bir müddətdə o gəncliyi onları devrəcək. Mən bayramın bir sözüyle yekunlaşdırmaq istəyirəm. Biz hamımız azadlıq aşıqları. Eğer onların dediği kimi vətəni sevmək, Heydər Əliyev bağını sevmək, Heydər Əliyevin heykəlini sevmək, Heydər Əliyevin uçsuz bucaqsız o prospektlerini sevməkdirsə, mən də Qiyas kimi, bayram kimi vətən xaini mənim de elan eləyə bilərlər. Problem yoxdur. Mən vətəni Heydər Əliyevə görə yox, Azərbaycanlı olduğum üçün, millətimi, vətənimi sevdiyim üçün sevirəm. Wir wollen Demokratie! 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 Başka şuar olan mı? Freiheit! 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 Dostlar, indi isə ingilis dilində Aybəniz xanımı dəvət edirəm. İngiliz dilində də öz sözlərini bildirsin. Çünki burada başqa dövlətdən gələn ingiliz dilli qonaqlar var. Onlar da bizim səsimizi eşitsinlər. Hello. Azərbaycan as an Azerbaijan citizenship, I want to live in a democratic, like the young people in our country, they all want to live in a democratic republic where we can hold our free media, where we can live without corruption system, where we must have a good
good medical system. And as a young people from Azerbaijan, we want it from our government. And we have, they have only one way, or they must give it to us, or they must leave the government to the opposition parties who can do it in Azerbaijan. And again, we want a free to our colleagues from Azerbaijan, Giyas Ibrahimov, Giyas Mehmedov, and Bayram Mehmedov, and Giyas Ibrahimov. We want free them, and to all activists in Azerbaijan, bloggers in Azerbaijan, and other our government called the prisons. They are not a prisons. They don't have any guilty, but they are in prison. Like this. Thank you very much. Salam, hörmətli həmvətənlərimiz. Çox şad oldum burada görməyə. Yəni birlik göstərdik. Neçə gündür verdiyimiz elanla hamınız toplaşdınız imkan daxilində. Bizim Azərbaycanda yaşananlar hamıya məlumdur. Yəni Avropa ölkələrində də bunu bilməyən yoxdur. Amma nə deyim, biz mübarizə aparırıq. Sizə xahiş edirəm. Əlimizdən gələn hər birimiz, əlimizdən gələn imkanlardan istifadə eləməliyik. Avropa dövlətləri, bütün dünya Azərbaycanda insanların nə halda olduğunu, nə zülüm çəkdiyini, nə halda yaşadığını bilməlidir. Ben belə görür ki, bizim ölkəmizi də Afrika ölkələrinin, Suriyanın vəziyyətinə gətirəcəklər. Bu axırıncı hadisələr onu göstərir. Hakimiyyət hər tərəfdən bizi blokadaya alıbdır. Quruda, suda, yəni insanlarımız gün-gündən özünü asan, intihar edən, öldürən, həbslərdə məhv olan insanlarımızın sayı get-get artır. Yəni biz ümid edirik ki, hansısa bir dəyişiklik var, amma heç bir ümid yoxdur. Biz xalqımızı bu vəziyyətdən qutarmaq üçün nəyəsə əl atmalıyıq, hər tərəfdən öz mübarizəmizi aparmalıyıq. Bu cür olmaz. Biz 23 ildir bir insanın ömrüdür, bir igidin ömrüdür. Yəni bir, o dövrdə doğulan insanların 91-də, 92-də artıq 23 yaşı var. Amma biz 23 ildir bir insanın ömrünü dözmüşük bu hakimiyyətə. Artıq dur demək vaxtıdır. Yəni çox xahiş edirəm, hər kəs bu əlimə baxmayaraq imkanımız ola bilər ki, biz yaşayırıq. Amma yaşamaq deyil, ətrafımızdakı insanların süründüyünü görürük. Ona görə biz mübarizə aparmalıyıq. Bu sistemi məhv eləməyə hamımız qarşımıza məqsəd qoymalıyıq. Xalqımız nə qədər 70 il Sovet hakimiyyətinin əsarəti altında yaşayır. İllərlə Çar Rusiyasının, indi də özümüzdən olan, amma milliyyəti bəlli olmayan insanların zülmü altında yaşayır. Xalqımızın azadlığa çıxması üçün biz əlimizdən gələnə hansı imkanlarımız var, ona istifadə eləməliyik. Azadlıq, rədd olsun diktatura, rədd olsun Əliyev hakimiyyəti. Also, ich wollte einen Text lesen, also vorlesen. Resolution der Versammlung. Aserbaidschanische Gerichte haben die Mitglieder der Jugendbewegung NIDA, Giyas Ibrahimov und Bayram Mehmedov, zu 10 Jahren Gefängnis verurteilt. Ben Avrupa'da yaşayan bütün Azerbaycanlılar, Azerbaycan Türklerine sizin vasitenizle seslendirelim. Onlar qoy bizimlə həmrəy olsun. Onlar çəkinməsin. Onlar bu haqq səsini deməkdə bizimlə birlikdə olsunlar. Və yaxud biz onlarla birlikdə olaq. Mən onlara səslənirəm ki, bu demokratiyanın Azərbaycanda olmasına biraz təkan verin. Mən onlara səslənirəm ki, Azərbaycandakı 20% işğal altında olan torpaqlarımızın, 1 milyondan artıq qaçqınlarımızın geri qaytarılması üçün bu haqq səsinin yanında olun, haqqın yanında olun. Mən olub, bana buradakı olan 150 min təkcə Almaniyada Azərbaycanlılar var. Onlara səslənirəm ki, bu yaşamınızı istəyin ki, oradakı qohum-əqrəbələriniz də yaşasın. İstəyin ki, Məhəmməd Əmir Rəsulzadənin qurduğu dövlət Azərbaycanda yenidən qurulsun. Siz bunu istəyin. Buradakı Azərbaycanlılarımıza səslənirəm. Ona görə də dəvət edirəm bizim artıq Avropanın müxtəlif yerlərində təşkilatımız genişlənir. Müxtəlif Avropa, Almaniyanın 4 yerində, Avropanın 8 ölkəsində bizim təşkilatlanmamız davam etdirilir. Onlarla sıx əlaqədə olsunlar, əməkdaşlıq etsinlər. Alman mediasına, Avropa mediasına səslənirəm ki, onlar bizlərlə əməkdaşlıq etsinlər və Azərbaycandakı hazır ki,
diktatura rejimini, söz azadlığına tanımayan bir rejiminin yok demesi için onun ölkənin başından qara buludunu çəkilməsi üçün birlikdə olur. Mən sizə təşəkkür edirəm. Bizim 22-sindəki olan toplantımızı da siz dəstək oldunuz. Ürəkdən sizə təşəkkür edirəm. Var olun, sağ olun. Haqqın yanında olmaqla siz bir mediasız və siz sizin ətrafınız, sizin arxanızda biz də varıq. Xalq da var, hər kəs sizin arxanızdadır. Eşq olsun sizlərə, sağ olun. Bugün bizim bura yığılmağımızın, bu mitinge yığılmağımızın səbəbi Qiyas və Bayramın timsalında bütün Azərbaycandakı siyasi məhbuslara azadlıq tələb etməkdir. İlham Əliyev Azərbaycanda İlham Əliyevin sayəsində yüzlərlə insan həbsi, məhbus həyatı yaşayır. Mən bir qadın olaraq Qiyasın, Bayramın anasının timsalında bütün Azərbaycan qadınlarını möhkəm olmağa səsləyirəm. Bizim məqsədimiz Azərbaycanı demokratik görməkdir. Deməli, bugün Müsavat Avropa AK'nin təşkilatçılığı ilə siyasi məhbuslara azadlıq şüarında və ölkəmizdəki hakim diktatura rejimində yox şüarı altında tədbirimizi planlaşdırdıq. Gördüyünüz kimi tədbirimiz çox uğurlu nəticələndi və bu tədbirlərimizin davamlı olmasını artıq mətbuatda demişik. Burada da səsləndirdik. Məqsədimiz ondan ibarətdir ki, ölkədəki hakim rejimin Azərbaycan xalqını tutduğu divar, iqtisadi təlatüm, ölkədəki siyasi məhbuslar konusu sona çatana qədər bu tədbirləri davam etdirir. Bugün Azərbaycan xalqını, ölkəmiz çox ağır vəziyyətdə yaşayır. 20% torpaqlarımız işğal altındadır. Bütün bunlar bunlardan heç bir nəticə yox. Bu nəticə olana qədər biz bu tədbirlər silsiləsini davam etdiririk. AKM olaraq bu təşkil etdiyimiz piketin əsas qətnaməsi bundan ibarətdir. Azərbaycan hakimiyyətinin, diktator bu hakimiyyətin siyasi məhbuslara azadlığı, bunun içində Bayram və Qiyasın 10 ildən artıq müddətə həbsin verilməsi, müəyyən içində 140 neçə dənə məhbusun Azərbaycanda olması, bunlara qarşı biz Avropada yaşadığımız üçün Azərbaycan hakimiyyətində bildirmək istəyirik ki, bu tutqular, yəni bu insanların haqlarının əlindən alınması, bu insanların zəlil günə salınması, bu insanların ölkəsindən qaçılması, siz təsəvvür edin, yəni bir Avropa ölkəsi olaraq burada yığışan insanların say baxımından, bu Azərbaycan hakimiyyətini idarə edən bir qrup insanların deməsi ki, Azərbaycanda demokratiya var, Azərbaycanda azadlıq var. Yəni bu göstərir ki, Azərbaycanda heç bir azadlıq yoxdur. Azərbaycanda azadlığı olan insanlar Avropada azadlıq axtarır, Azərbaycanda heç bir azadlıq yoxdur. Bugünkü aksiyamız Müsavat Partiyasının Avropa Koordinasiya Mərkəzi tərəfindən təşkil olunmuşdu və gördüyünüz kimi çox möhtəşəm bir aksiya keçirdi. Azərbaycanın aparıcı partiyası olan Müsavatın Avropada təşkilatlanması uğurla keçir və günü gündən də genişlənir üzvlərimiz AKM-in tərəfdarları. Və bizim öndə məsələlərimizdən biri odur ki, Azərbaycanda olan bu rejimin insan haqlarını, demokratiyanı pozması, insanları didərgin salmasına qarşı və bütün siyasi məhbuslara azadlıq tələbi ilə olmuşdur. Və bu aksiyalarımız davamlı olacaq Avropanın müxtəlif ölkələrində və müxtəlif qurumları ilə əlaqəyə keçəcəyik və bütün qüvvələri hansı ki eyni məqsədə qulluq edir, biz onların əməkdaşı etməyə hazırıq. Biz Belçika'dan gəlmişik, Azərbaycanın azadlığı uğrunda aksiya keçirdik. Bizim 140-dan yuxarı qardaşlarımızı, fəallarımızı həbs edirik. Biz onlara azadlıq şüarı səsləndirməyə gəlmişik.